19 yaşlı Cavab Ağazadə paytaxtın Xətai rayonu İnqilab İsmailov 52 ünvandakı 9 mərtəbəli binadan yıxılaraq dünyasını dəyişib. Bəli, hadisə bu ərazidə qeydə alınıb. Onun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, Cavab Ağazadə tanınmış vəkil, Vəkillər Kollegiyasının üzvü Qabil Ağayevin oğludur. Burada maşın təmizləyirdim, baxırdım. Bir dənə gördüm, səs gəldi yuxarıdan. Söndürdüm, belə başım baxdım, gördüm ki, kimsə düşür aşağı. Birincisi elə bildim, gözlərimə inanmadım da, elə bildim ki, indi paltar zatdır, nəsə düşür aşağı. Bir də baxdım ki, cavan uşaq insandır. Durdum ayağa qaçmaq məsələsində, bəlkə bir köməklik göstərərəm, nə bilim, nəsə də bir. Düşən kimi aşağı gördüm ki, rəhmətə getdi. Getdim, yaxınlaşdım, baxdım ki, qan zad gəlmişdi qulağından. Vəziyyəti bir şeydir. Elə götürdüm, yığdım. Təcrid tibbi yardım, polis orqanlarını. Nə qədər yuxarı baxdım, elə bu hardan düşər, nə tər olar, necə olar. 5 dəqiqə keçdi, gördüm 2 dənə qaqaş düşdü aşağı dostları. Soruşdum dostlarından, deyir, hə, üçümüz bir yerdə idik. Nə bilim, nəsə içi qəbul eləmişlər, neyləmişlər, bilmirəm, hə. Sakinlər deyir ki, onlar burada yaşamırlar. Onlar burada əvvəl görmüşdünüz? Onları əvvəl bir-iki dəfə burada məhəllədə görmüşdüm, bəli. Amma yəni daim burada olsunlar, yox. Biz də bilmirik, istintaq araşdırır. Ona görə təfərrüatları ilə bağlı indi mən hələ bu gün dəfn eləmişəm. İndi məclisin yola verəndən sonra gedəcəm özüm ifadə verməyə, vəziyyətlə tanış olmalı. Burada məlumat aldıq ki, sakinlərdən siz ümumiyyətlə bu binada yaşamırsınız və yaxud da sizin burada bir yaxınınız, qohumunuz yaşamırdı? Yox, bizim o binada heç bir qohumumuz yaşamır, heç bir evimiz, işimizdə yox. Heç bir mübahisə olmayıb, heç bir söz-söhbət olmayıb. Hər şey öz axarında. Əksinə mənə mesaj yazmışdı. Ata, hardasan, mən də dedim işdəyəm. Belə-belə. Son mesajı da olmuşdu ki, mənə bir 10 dəqiqə zəng gəlib. Mən də mesajı gec görmüşdüm. Hardasa təxminən bir yarım saat, 18:08-də o mənə mesaj yazıb. 18:37-də də mən onu yığanda artıq telefonuna zəng çağırırdı, götürmürdü. Sonra məlumat gəldi ki, yıxılıb, dünyasını dəyişib. Mən çox gec gəldim, çünki mən işdən gəlirdim 20 yanvardan. Yəni İnqilab İsmailova təxminən 40 dəqiqədən çox, 1 saata yaxın yol idi. Və bir də telefonu kodlaydım, istəndik məndən soruşdu. Bunlar kodunu bilirsən, dedim, xeyr, bilmirəm. Bilmirəm, dayından aça biləcəklər, aça bilməyəcəklər, yazışma falan da. Yəni. Burada sakinlər deyir ki, övladınız yıxılan vaxtı binanın həyətində olanda yanında 2 dostu var imiş. Bəli, onların hər ikisində istintaq saxlayıb, dindirməsini aparırdı. Dünənlərsə hətta meyidi tanımaya gətirmişdilər. Bəs o dostları siz tanıyırdınız əvvəldən? Bəli, burada qonşudurlar.